Bakıda özünü General Hikmət Həsənov kimi təqdim edən şəxsə hökm oxunub. Muğan TV xəbər verir ki, Suraxanı rayon məhkəməsinin hökmünə əsasən aldatma və etibardan su istifadə eləmə yolu ilə özgə əmlakını ələ keçirməkdə təqsirləndirilən Hikmət Həsənov 3 il 3 ay müddətinə azadlıqdan məhrum edilib. Onun törətdiyi əmələ gəlincə Həsənov 2021-ci ilin dekabrında Fövqəladə Hallar Nazirliyinin akademiyasında təhsil alan tanışının oğlunun koronavirusa yoluxduğunu öyrənib. Bundan sonra Bakıda olduğu zaman gecə saat 2 radələrində həmin şəxsin səhhəti ilə maraqlanmaq üçün akademiyaya gedib. Həsənov karantin vaxtı şəhərdə maniyyəsiz hərəkət eləmək üçün evində olan hərbi sahə üzrə general-leytenant formasını geyinib. Təqsirləndirilən şəxs məhkəmədə istifadəsində olan həmin formanı necə əldə etdiyini xatırlamadığını bildirib. Özü məhkumluq həyatı yaşadıqdan sonra hərbi sahədə cəmi bir ay işlədiyini qeyd edib. Həsənov akademiyaya gələn zaman növbəçi hissədə olan Gizir Cabir Əlizadə ona yaxınlaşıb. Bu zaman Həsənov özünü ekskəşfiyyatın rəisi general-leytenant kimi təqdim edib. Cabir Əlizadə isə öz növbəsində içəri daxil olaraq növbə rəisinə məruz edib. Saxta general koronavirustan əziyyət çəkən tanışını soruşarkən növbə rəisi ona kursantların məzuniyyətə buraxıldığını, hazırda heç kimin olmadığını deyib. Həsənov bu zaman növbə rəisinə yenə də general olmağını, Fövqəladə Hallar Nazirliyi və digər qurumların rəhbər şəxsləri ilə əlaqələrinin olmasını, vəzifənin artırılması və rütbənin verilməsini təmin etmək imkanının olmasını istəsə, müraciət edə biləcəyini deməklə nömrəsini onlara verib. Həmin görüşdən bir neçə gün sonra növbə rəisi ona zəng eləyərək görüşmək istədiyini deyib və tərəflər Atabağı restoranında üz-üzə gəliblər. Görüş zamanı növbə rəisi akademiyada növbəçi kimi işlədiyini, komendant rəisi yerinin tezliklə boşalacağını, odur ki, həmin vəzifəyə keçmək istədiyini, lakin bununla bağlı köməkli edəcək şəxsi tapa bilmədiyini deyib. Bu zaman saxta General Fövqəladə Hallar Nazirliyinin vəzifəli şəxsləri ilə əlaqələrinin olduğunu deyib və sağollaşıb. Maraqlıdır ki, Həsənov görüşə də general forması ilə gəlib. Görüşdən sonra Həsənov növbə rəisinin vəzifəsinin artırılması üçün 5000 manat tələb etmək qərarına gəlib və bununla bağlı görüşmələri barədə sonuncuya zəng eləyib. Zərər çəkənlə yenidən Atabağ restoranında görüşəndən sonra saxta general yalandan söhbət zamanı Göv Fövqəladə Hallar Nazirliyinin kadrlar siyasəti baş idarəsi rəisi general-mayor Sevda Şirinova ilə danışdığını deyərək komendant xidmətinin rəisi vəzifəsinə təyin olunması üçün ondan 5000 manat tələb eləyib. Zərər çəkən isə ona həmin məbləğdə pulu vermək imkanının olmadığını, ancaq 3500 manat verə biləcəyini deyib. Zərər çəkən Həsənova əvvəlcə 1500 manat, daha sonra isə zəng edərək 2000 manatın hazır olduğunu bildirib. Lakin özünü general kimi təqdim edən şəxs rayonda olduğunu, Bakıya gələndə görüşüb pulu götürəcəyini deyib. Tərəflər növbəti dəfə Bakıda həmin restoranda görüşən zaman vəzifəsinin dəyişdirilməsini istəyən şəxs 2000 manatı Həsənova verib. Saxta general restorandan çıxarkən əməliyyat işçiləri ona yaxınlaşıb özlərini təqdim etməklə ondan zərər çəkənin vəzifəsinin artırılması adı ilə almış 2000 manatı tələb eləyib. Bundan sonra ona pulun üzərində olan yazılar ultra bənövşəyi işıq altında təqdim olunub, o da həmin pulu zərər çəkəndən hansı məqsədlə aldığını etiraf eləyib. Həsənovun dələduzluğunun üstü daha əvvəlki görüşdə açılıb. Belə ki, o akademiyaya general-leytenant rütbəsində gəlsə də bu dəfə görüşə general-mayor rütbəsi ilə gəlib və öz adını fərqli təqdim eləyib. Bundan sonra zərər çəkən onun dələduz olduğunu anlayıb və bu barədə öz rəhbərliyinə, rəhbərlik isə məsələ ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətinə məlumat verib. Nəticədə keçirilən əməliyyatla özünü general kimi təqdim eləyən şəxs saxlanılıb. Qeyd edək ki, Hikmət Həsənov 1998-ci ildə Hərbi Akademiyanı bitirib. 98-ci ildə qəsdən adam öldürməklə, 2001-ci ildə hədə-qorxu ilə tələb etmə və dələduzluqla və 2013-cü ildə isə yenidən hədə-qorxu ilə tələb etmə ilə məhkum olunub. Təxminən ümumilikdə 20 il müddətində azadlıqdan məhrum etmə üzrə cəza çəkib. 2021-ci ilin oktyabr ayının 14-də sonuncu cəzası bitdikdən sonra azadlığa çıxıb. Rəsmi olaraq heç bir yerdə işləməyib.